Moskvada Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva tərəfindən iftar verildi. Bu məqsədlə Rusiya Müsəlmanları Ruhani İdarəsi və Moskva hökumətinin dəstəyi ilə Poklonnyi Qaradakı Ramazan çadırında Azərbaycan axşamı təşkil edildi. Qurani Kərimin səslənməsi ilə başlayan iftar süfrəsində çıxış edən Azərbaycan Rusiyada səfirliyinin müşaviri Zaur Paşayev, səfir Polad Bülbuloğlu adından iftarın təşkilinə görə Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevaya, Ramazan çadının qurulmasına görə Moskva hökuməti və Moskva müsəlmanlarının ruhani idarəsinə təşəkkürünü bildirdi. Tədbirin Rusiyada yaşayan müsəlmanların bir araya gəlməsi baxımından vacibliyi qeyd olundu. Allah hamısına can sağlığı versin, çünki az bir iş deyil. Bu kadar insanı bir yerde toparlamak, Azerbaycan'daki olan güzellikleri insanlara göstermek, elhamdülillah. Yani Rusya kimi büyük bir ülkede insanlara Azerbaycanları tanıtmak. Azərbaycanın uzun müddətdir bizim yanımızda olması bizim üçün çox vacib və əhəmiyyətlidir. Hər il bu tədbirin keçirilməsinə də həmişə müsbət cavab verilir. Azərbaycan həmişə xeyirxah işlərdə birgə olmaq istəyən az sayda ölkələrdən biridir. Ramazan çadırında Azərbaycan axşamı layihəsi çərçivəsində həmçinin ölkəmizlə bağlı foto sərgi, eləcə də Azərbaycanda multikulturalizmdən bəhs edən film nümayiş olundu. İftar süfrəsində Azərbaycanın milli mətbəx nümunələri də təqdim edildi. Qeyd edək ki, Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyi artıq 15 ildir ki, Moskvada təşkil olunan Ramazan çadırı layihəsində iştirak edir. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.